Boş olarak inanırıq ki, siz ve eviniz en yaxşısına layıqdır. Bu il bitmeden evvel boş məhsulu elde edip özünüze mükemmelli hissi bəxş edin. Boşla istediğiniz her şey evinizde. Keyfiyyət, etibarlılıq ve dəqiqlikdən her zaman həzz alın. Boş, həyat üçün yaradılıb. 9 kilo həcmli boş paltar yuyan maşına özel, xüsusi təklifi kaçırmayın.